Zərdabda 1 tondan artıq yabani halda bitmiş çətənə bitkisi məhv edilib. Zərdab rayon polis şöbəsinin əməkdaşları tərəfindən Xaşxaş 2023 şərti adlı kompleks profilaktik tədbirlər planına uyğun olaraq keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində yabani halda bitmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Kanal 13-ə verilən məlumata görə keçirilən tədbirlər zamanı Kür çayının rayonun Bıçaqçı kəndi ərazisindən keçən hissəsinin sahilində yabani halda bitən ümumi çəkisi 1 ton 457 kiloqram olan 1965 ədəd çətənək olu kökündən çıxarılıb və yandırılarak məhv edilib. Faktla bağlı Zərdab rayon polis şöbəsində araşdırmalar davam etdirilir.